Ermənistan qarışır, küçük döyüşləri olacaq. Şərəfin var fraksiyasının lideri Artur Vanetsyan vətəndaşları ölkənin üzləşdiyi problemləri müzakirə etmək üçün Azadlıq Meydanına gəlməyə çağırıb. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. 1991-ci il təvəllüdlü Amal Vəliyevin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Əmisi oğlu tərəfindən təcavüz. Yeni Sabah Az Armen Presi istinadən xəbər verir ki, Artur Vanetsyan aprelin 17-sində Ermənistanın başnaziri Nikol Paşinyanın istifası tələbi ilə küçə döyüşünün başladığını elan edib. Vanetsyan bura ilə birlikdə Xankəndində də insanların aksiyaları qoşulduğunu bildirib, Vanetsyan Azadlıq Meydanında gecələdiyini, heç bir maniyyənin olmadığını, aksiyanın din şəkildə keçdiyini qeyd edib. Şərtlər sadəcə olaraq çətindir, qızdırıcıları odun yandırmağa çadırları icazə vermirlər, amma biz nə etdiyimizi, haradan gəldiyimizi, nə qədər qalacağımızı bilirik. Bütün soydaşlarımıza sabahınız xeyir demək istəyirəm ki, biz buradayıq və hamını Azadlıq Meydanında gözləyirik. Azadlıq Meydanına gəlin sözünüzü deyin, münasibətinizi göstərin, deyə Vanetsyan vurğulayıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.